Hörmətli tamaşaçılarımız, hər birinizi xoş gördük. Salamlayıram bütün bizi izləyən tamaşaçılarımızı. Bugün çox gözəl bir gündür. Bugün bayram günüdür və hər kəsdə, hər birimizdə bayram əhval-ruhiyyəsi var. Və biz çalışacağıq ki, elə gözəl bir proqram hazırlayaq bugün. Bizi izləyən tamaşaçılarımızın da qoy evlərində o bayram əhval-ruhiyyəsi hiss olunsun. Bugün biri-birindən fərqli qonaqlarımız olacaq, musiqili qonaqlarımız olacaq, istedadlı gənclərimiz olacaq, hansılar ki, bugün məhz bayram adət-ənənəsindən danışacaq. Mən istəyirəm ki, vaxt itirməyək, çünki qonaqlarımız çoxdur və çalışaq ki, hər birinə yer ayıraq. Ona görə də ilk olaraq istəyirəm ki, musiqili qonağımızla başlayaq ki, bugün bayram günü daxı qoy, əhval-ruhiyyəmiz daha da yaxşı olsun. Çox istedadlı bir insanı dəvət etmək istəyirəm. Onun ümumiyyətlə musiqiləri elə dinləyəndə hər kəsdə bayram əhval-ruhiyyəsi olur. Bizim istedadlı klarnet ifaçısı Vüsal Ramizoğlunu istəyirəm dəvət edim. O da bizi bayramımızı təbrik eləsin, təbii ki, gözəl musiqisi ilə. Thank you.
Bravo. Teşekkür ederim güzel ifa için. Bayramın mübarek olsun. Sağ olun Leyla Hanım. Ben de sizi tebrik ederim. Salamlıyorum bütün tamaşaçılarınızı. İnşallah Allah Teala her bir evde güzel günler kısmet eylesin ve bu güzel bayram münasebetiyle de bütün halkımızı yürekten tebrik ederim. Teşekkür ederim. Sağ ol. Çok sağ ol. Sen de bayramın mübarek olsun ve güzel bir musiqiyle bizim her birimizde bayram əhval ruhiyyəsini yarattın. Buyur ürün hardan istəyir əyləş. Çünkü növbəti qonağımı dəvət eləmək istəyirəm. Çok güzel bir xanım gələcək indi. Baxmayaraq ki gəncdir, ama çok istedadlı bir xanımdır. Mən istəyirəm Sumqayıt Dövlət Dram Teatrının aktrisası Aynur Hümbətovanı dəvət edeyim. O da gəlsin, bizim tamaşaçılarımızı salamlasın bu bayram günündə, bu gözəl gündə. Buyur Aynur, xoş gəlmisən. Aynur, nəsə deyəsən, gəlmək istəmir. Xoş gördük. Xoş gördük. Bayramınız mübarək olsun. Təşəkkür edirəm, çox sağ olun. Mən də fürsətdən istifadə edeyim. Bu gözəl televiziyaya qarşısında əyləşən dəyərli tamaşaçılarımızı salamlayıram. Bayramınız mübarək olsun. Neçə gözəl xoş günlərə çıxasınız inşallah. Amin, amin. Təşəkkür edirəm. Verilişə dəvət etdiyiniz üçün. Bəli, bugünə qismət oldu sənin gəlməyin. Və Aynur, buyur, Vüsalın yanında sən də əyləş. Ürən harada istəyirsə əyləşə bilərsən. Və bugün doğrudan da bayram günüdür. Bugün çox gözəl bir gündür, özəl bir gündür. Birazdan növbəti musiqili qonağımı dəvət edəcəm. Həm bizim istedadlı aktyorumuzdur, həm gözəl səsi var, amma bir azdan olacaq. Və Aynur, istəyirəm ki, biraz sənlə söhbət edeyim bir neçə dəqiqə, sonra isə növbəti qonağımızı dəvət edim. Buyurun. Bugün bayram günüdür, bugün bilirsən ki, hər kəsin əhval-ruhiyyəsi yaxşı olmalıdır. Sən də əhval-ruhiyyə necədir? Ümumiyyətlə, bax, bu bayramı necə hazırlaşırsan? Məndə əslində, mən yaz fəslini çox bəyənirəm, çox sevirəm. Yəni, yaz fəsli eşq fəslidir. Təbiətə qarşı sevgi oyanır insanlarda. Təbiət işıqlaşır, yaşıllaşır. Çox gözəl aydır. Mən çox belə pozitivəm, həmişəki kimi. Sən hər zaman pozitivsən. Mən həmişə pozitivəm. Bayram oldu, olmadı. Pozitivliyimi qoruyub saxlayıram hər zaman. Yəni, baxmayaraq, depremlər oldu, qardaş Türkiyə ilə bağlı belə bir xoşa gəlməz hadisələr baş verdi. Hər kəsə keçmiş olsun deyirik, yəni, amma bayramdır. Bəli, bayramdır və çalışmalıyıq ki, təbii ki, hər zaman, nəinki bayram günlərində, hər zaman əhval-ruhiyyəmizi yüksək tutaq. Aynur da, bilmirəm, hələ gəncdir, ona görə hər zaman belə pozitivdir. Yoxsa doğrudan təbiətdir belədir. Amma əsas odur ki, hər zaman təbii ki, deyib gülək, hər zaman günümüz xoş keçsin. Mən istəyirəm, növbəti qonağımı dəvət edim. Bütün qonaqlarımız studiyamızda olsun, hər birini dəvət edim. Sonra isə bizim bu gözəl adət ənənələrimizdən danışacaq, çərşənbələrimizdən də danışacaq. Mən isə istəyirəm, elə vaxt itirməyə növbəti musiqili qonağımı dəvət edim. Bizim çox istedadlı aktyorumuz, eləcə də gözəl səsi var bizim proqramımızda da. Qonaq olub, Elay Xasiyev buyursun musiqisi ilə bizi salamlasın. Xoş gördük, Elay. Gəl, gedək baş çəkək qız qalasına, İçəri şəhərin mərd balasına, Gözləyir yolumu mənim bu yerlər, Bakının anası, İçəri şəhər gözləyir yolumu mənim bu yerlər Bakının anası içəri şəhər Ay gülüm, gözəlim, gəl gedək Gəzinək, gəzinək, gəzinək Bizə mehriban köçələrdə Ay gülüm, gözəlim, gəl gedək Gəzinək, gəzinək, gəzinək Yenə biz bir yerdə Yayılır ay ışığı Yastı damlara, nağıla oxşayır yay axşamları Gəl keçək evlərin arasından biz Qoxusun hər daşa əllərimiz Gəl keçək evlərin arasından biz Qoxusun hər daşa əllərimiz Ay gülüm, gözəlim, gəl gedək Gəzinək, gəzinək, gəzinək Bizə mehriban köçələr Gözəlim, gəl, gedək, gəzinək, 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 yenə biz bir yerdə. Müzik
yaşır bizim bu şehir. Dalgalar okşayır onu her seher. Bulutlar baş eğir üstüne geçir. Bakının anası içeri şehir. Bulutlar baş eğir üstüne geçir. Bakının anası içeri şehir. Ay gülüm gözelim gel gidelim. Gezine, gezine, gezine. Bize mihriban köşelerde. Ay gülüm gözelim gel gidelim. Gezine, gezine, gezine. Yine biz bir yerde. Ay gülüm yine biz bir yerde. Ay gülüm yine biz bir yerde. Teşekkür ederim Elay, çok sağ ol. Teşekkür ederim. Bayram mübarek olsun. Sizle bahem, sizle bahem. Ben de selamlıyorum bizi izleyen değerli tamaşaçıları. Bilirsiniz ki Azerbaycanımıza, elimize, obamıza, yurdumuza artık bahar gelip, Novruz gelip, yaz gelip. Ne güzel, ehvalımız güzeldi. Ondan sonra bütün Azerbaycanımıza, halkımıza ile hoş, ovqat, eminamanlıq, bol ruzu, sevgi, məhəbbət, mehribançılıq arzu edirəm. Amin, inşallah. Amin. Elay, buyur elə. Aynur xanımın yanında əyləş. Çünki siz həm bir yerdə çalışırsınız. Mən onda keçim bu tərəfə. Siz həm bir yerdə çalışırsınız. Bəli, bəli. İkiniz də çox istedadlı aktyorsuz. Təşəkkür edirəm. Doğrudan da çox xoşdur ki, mehriban kollektivdə çalışırsınız. Çünki hər yerdə çalışan insanlara bu qismət olmur. Xüsusilə gənclər arasında bir paxıllıq hissi olur, yaşlı nəslin arasında bir cür olur. Amma sizdə bu yoxdur. Mən şəxsən bilirəm, çünki bir çoxlarınızı yaxından tanıyıram. Dostluğum var və işə gedəndə hər kəs həvəslə gedir. Bu çox önəmlidir. Çünki insan var ki, səhər durur, deyirsən ki, bugün yenə işə gedəcəm, bugün yenə. Yəni, insanda o əhval ruhə olmur. Amma gözəl bir mehriban ortam olanda təbii ki, hər kəs həvəslə hazırlaşır. Aynur demişkən, hər kəs pozitiv olur və hər kəsində əhval ruhiyyəsi yaxşı olur. Mən istəyirəm növbəti qonağımızı da dəvət edim. Elə, çünki bugün bayram günüdür, bugün musiqilərimiz çox olacaq. Ona görə də istəyirəm ki, elə vaxt itirməyək növbəti çox gözəl bir xanımı dəvət edeyim. Mikrofonu olarmı zəhmət olmaz, elə musiqisi ilə o da bizim tamaşaçılarımızı salamlasın. Sonra hər birimiz bərabər bugün bayram söhbətləri edəcəyik. Gözəl səsi var bugün də, təbii ki, gözəl musiqiləri ilə gəlib bizi təbrikə. Buyursun Həmidə Hüseynova, xoş gəlib, səfa gətirib Həmidə xanım. Ne den?
olun, siz sağ olun, var olun. Necə sən əmi də? Yaxşıyam, siz yaxşı olun. Bu gözəl bayram günündə necə ola bilərik sizcə? Əlbəttə, hər kəsə yaxşıdır. Əlbəttə ki, gözəl, çox gözəl. İlk öncə Dünya TV-nin izləyicilərini, hər kəsi, bütün Azərbaycan xalqını bayram münasibətilə ürəkdən təbrik edirəm. Bax, hər zaman belə gözəl olsun. Günlərimiz daima, bax, belə ancaq bayram günlərində yox, hər zaman. Hər zaman. Belə gözəl olsun, bəli. Pozitiv olaq, gözəl olaq. Hər kəsə də ilk öncə can sağlığı arzu edirəm. Amin. Əsas da odur. Xoş gördük bir daha həm də səni. Buyur, sən də əyləş qonaqlarımızın yanında. Mən səs deyirəm, sponsorlarımızdan biraz danışım. Dəyərli izləyicilərimiz, bilirsiniz ki, verilişimizin sponsoru Aromax Azərbaycandır. Və Aromax Azərbaycanda gördüyünüz kimi bir çox sprey çeşidləri var. Avtomobildən istifadə edən xanımlarımız, bəylərimiz daha yaxın əyləşsinlər. Çünki onlar üçün daha maraqlı olacaq. Aromax Azərbaycanın premium klasından istəyirəm qısa olaraq məlumat verim sizlərə. Bax, gördüyünüz bu qoxular, yəni istənilən brendlərin, yəni istər kişi üçün, istər qadın üçün fərqi yoxdur. İstənilən ətir brendlərinin, məsələn, avtomobil üçün olanı hazırlanılıb. Qalıcılığı 3 gündür bu premium klasının və həm üstünüzə bunu ətir kimi istifadə edə bilərsiniz, həm də avtomobiliniz üçün. Hı-hı. Digər isə klas çeşidlərdən danışmaq istəyirəm. Bunlar isə ofisləriniz üçün, evləriniz üçün və avtomobilləriniz üçün istifadə edə bilərsiniz. Gördüyünüz kimi bir çox çeşidləri var. Yəni zövqünüzə uyğun olan qoxunu alıb əldə edə bilərsiniz. Digər, bax, bizim çeşidlərimiz bu. Anti-tabakdır. Yəni, pis qoxu olanda siqaret çəkən insanlar varsa avtomobildə, təbii ki, qoxu getmir və bu anti-tabakdan istifadə etsəniz, onun qoxunun heç bir ümumiyyətlə iyi qalmayacaq. Və bunlar anti-stresdir. Əsəbi olan, gərgin olan insanlar üçündür. Bu spreylərdən istifadə edəndə avtomobildə əhval ruhiyyəniz yaxşı olacaq, yəni bayram əhval ruhiyyəsi olacaq və əsəbləriniz sakit olacaq. Bunların da gördüyünüz kimi 5 növü var və hər biri bizim bax, proqramımızda göstəririk sizə. Və digər çeşidlərindən danışmaq istəyirəm son olaraq. Bax, bu gördüyünüz balaca qablaşmada olan Aromax Azərbaycan spreyləri təbii meyvə şirələrindən hazırlanıb. Bunların da qalıcılığı 24 saatdir. Əslində çeşidləri çoxdur. Təbii ki, bunları əldə etmək üçün əlaqə nömrələrindən əlaqə saxlayıb sifarişlərinizi edə bilərsiniz ya da mağazaya yaxınlaşa bilərsiniz. Təşəkkürümü bildirəm Aromax Azərbaycana bizə dəstəyi üçün və qısa reklam aramız var. Ondan sonra isə bərabərimiz davam edəcək. Dəyərli izləyicilərimiz, qısa reklam aramız bitdi, bərabərimiz davam edir. Bir daha Aromax Azərbaycana təşəkkürümü bildirəm bizə dəstəyi üçün və bugün bayram günüdür. Yenə də qeyd edirəm və bizim gözəl adətlərimiz var. İstəyirəm ki, elə qonaqlarımın hər biri artıq buradadır, sualımı verim. Ümumiyyətlə, bayram əhval-ruhiyyəsi hiss olunurmu sizdə? Evdə necə hazırlaşmısınız? Bayram əhval-ruhiyyəsi. Çünki biz sənət insanları çəkilişlərdə Əslində, Noruz bayramı çox bizim xalqımız üçün həqiqətən də dəyərli, önəmli bayramlardan biridir. Də, bunu gözəl adətlərimiz var. Bəli, bütün bayramlarımız yaxşıdır. Noruz bayramı laf, yadda qalan orada çərşənbələr var. Hər çərşənbədə bir sıfır açırıq. Yəni, kimin, maraqlı adətlərimiz var. Belə məsələlər. Ona görə Noruz bayramı həqiqətən də çox
əziz bayramda bizim üçün. Və uşaqlığımızın xatirələri təbii ki, də bu yaşda olmaz o. Uşaq vaxtı qapı pustu, sonra papaq atdı zat, belə bir şeylər. Əslində bu yaşda vaxtı, da öz maraq var, sadəcə vaxt tapa bilmirəm. Vaxt, məncə. Yox, vaxt olsa da onu elə bilmir, yox. Gənc dəyişilir bu insanlar, yəni yaşa dolub mu deyim, fərqlidir. Yoxsa ya gənc idi o zamanlar fərqlidir. Elə bizim bax bu süfrədə, bax burada olanlar bu gözəl neymətlər, bu şəkər, bura paxlava, sonra şorqoğalı. Valla qeyri günlərdə, qeyri bayramlarda yəni biz bunu eləmirik. Amma İmumi Noruz bayramında onun özəlliklə gözləyirik. Özəllikləri var. Allah sağlar, can sağlığı versin bütün xalqımıza. Həmişə əminəmanlıq olsun, həmişə bayramlar olsun, gözəl günlər olsun. Və biz də bir vətəndaş kimi, bir xalqımızın evladı kimi ürəklə, fərəhlə o bayramları gözləyə, heç bir, belə deyim də, problemsiz. Aydındır. Ürəkdən təbrik edirəm bir daha bütün xalqımızı. Və Aynur, ümumiyyətlə, sən necə, bax, bu Cavan xan, Cavan qızsandı, içimizdə ən gənci sənsən. Bu qapı pusmadı, sonra qızlar fala baxırlar. Bunlara edirsən mi, inanırsan mı? Yoxsa deyirsən, artıq böyümüşəm, nə inirəm mən? İnanmağına adət ənənəmizdir, yəni babalarımız, nənələrimiz inanıbsa, biz də inanmağa məcburuq, yəni inanmalıyıq. Belə qapı pusmadı, bunu eləyirəm. Onu eləyirsən. Bunu eləyirəm. Yaxşı nəsə eşitmisən, yoxsa nəsə belə sınamısam? Elay deyəsən, yanında olub. Hə, Elay? Teatrda hansı aktorun qapını pusmusunuz? Teatrda da ola bilər, hə. Yox, teatrda yox, amma belə mənzillərimizdə, hə, olub ki, qapı pusmuşam, inanmışam buna. Amma teatrda çalışanlar ehtiyatlı olun. Yox, yox, mən bir söz deyim, yox, qapı pusmağı yox. Qapı pusmaq təbii ki, bayram adət ənənələrimizdir. Onlar həmişə qapı pusarlar, nə bilim. Yalnız bayramda. Olanlar papaq atarlar. Qalan günlərdə. Yalnız bayramda. Bayramın özəlliklərindən biri də elə papaq atmaqdır. Uşaqlarla indi daima papaq atardıq, nə bilim, ocaqdan tullanardıq. Elə indi də ocaq məsələləri. Elay, sözünü kəsirəm, maraqlısı bilirsən nədir? Əslində, hər bir evdə, təbii ki, az da olsa, çox da olsa, yəni şəkər, bura paxlava, qoğal olur, çünki bizim adətimizdir. Amma nədənsə papaq atanda onun içinə qoyulanlar bir başqa dadı olur. Elə bil ki, bir başqa, bir başqa ləzzət olur. Uşaqlığın bir istiliyi var orada. İndi bir o qədər də, məsəl üçün, müşahidə olunmur. Mənim bəlkə razılaşarsınız. Amma mən 35-30 yaşımda olur, amma bir 99-98-2000-ci illərdə daima evləri, binaları biz seçirdik ki, bu bina sənliyidir. 2007-2000-ci illərdə. Hətta deyirdik ki, bu qonşu yaxşı hədiyə qoyur, amma gedir də o qonşun qapısı. Əslində bu 2007-2008-ə də təsadüf eləyir, çünki mən elə özüm 2000-də doğulmuşam. Amma mənim uşaqlığım elə gözəl keçib, həqiqətən adət ənənələrlə dolu. Hətta yadımdadır ki, bu bayram gecələrində, bayram axşamlarında... Biz qocalmışıq, həyəm. O illər. Mən papaq ataraq bir sitka belə dolu evə getmişdim. Yəni, bunun marağı, bunun sevinci, bunun gözəlliyi tamam bir başqadır. Çox istəyərdim hal-hazırda da elə uşaqlar olsun. Amma sən yaşın düşürümdə papaq ata bilərsin. Olar. Mən ataram, yəni mən özümə... Şey eləmərəm, onu çox görürüm. İndiki dövrdə bilsiz necədir? İndiki dövrə yaxınlaşdığı ərəfələrdir. Yəni, belə bir şey qeyd edəyim. Papaq atırdılar, bir gün bizə papaq atdılar. Papağın içində yazıblar ki, dedi, indi nəsə də, yəni, açdım, baxdım nə. Vəxtini bir də açdım. Yo, mənə pul qoy, 50 manat əvrimdə nəsə pul yazıb qoyublar ki, yəni pul göndərim. Başqa heç nə istəmirik. Konfet zədiyim ki, heç nə istəmirik də. Hə, fərqli-fərqli şeylər. Amma indi, bizsiz necədir? İndi müasir papaq atma qaydaları budur ki, telefonla... Otağı göndərirsən, bir də kartı göndərirlər. İndi fərqli şeylər var. Mən bunu bilmirdim, həm də bunu davam edəcək, amma bir sal nifasından sonra çox maraqlı oldu. Qeyri-adi bir şeylər var da, yəni bunu deyilmiz. Xəbərim yox. Amma nə varsa, ona görə ki, nə var köhnədə var da, yəni əsas odur. Davam edəcək bu adət ənənəmizə, amma... Sadəcə gülmək üçün məzəli olsun deyə qeydələyəm. Amma bir salın ifasını dinləyək, buyur, bir sal. Thank you.
Teşekkür edirəm, sağ ol, çok sağ ol. Çok sağ ol güzel musiqilərə görə. Ve yadımdadır ki bizim digər, yani yeni il buraxılışımızda bir sal qonaq olmuşdu bizim televizyon bayram çəkilişində. Hamı durdu rəqs etdir, qonaqlar. Yani yerdə eləşən bir insan yox idi. Oradan da musiqilər hər kəsi deyir, rəqsə bağdar elədi. Və təşəkkür edirəm Vüsal, çox sağ ol. Mən istəyirəm biraz da bizim teatrımızdan danışaq. Çünki Sumqayıt Dövlət Dram Teatrının iki aktoru bugün bizim bayram buraxılışımızdadır, verilişimizdədir. İlay, bayramla bağlı teatrda nə yeniliklər var? Ümumiyyətlə, nə hazırlıqlar oldu, tamaşalar mı oldu? Bizə biraz var, məlumat verin. Çünki bilirəm ki, hər gün məşqlərdəsiniz. Mən istəyirəm birinci salamlayayım bizim teatrımızın o mehriban kollektivini, başda bizim Respublikamızın xalq artisti, teatrımızın baş rejissoru Firudun Məlim Məhərrəm olmaqla bütün teatrımızın kollektivini salamlayıram və təbii ki, Sumqayıt Dövlət Dram Teatrı hər zaman olduğu kimi bugün də aktiv fəaliyyətdədir. Bayram tamaşalarımız var, buyurub gəlib baxa bilərlər bizim. Sumqayıtımız, Sumqayıt əhli, nəinki Sumqayıt, Azərbaycanımızdan gələ bilər və ona görə bayaq canfəşanlıqla deyir ki, tamaşalarımız var. Mən isim qeyd edeyim, Aynuru istəyirəm qeyd edeyim. Bizim teatrda çox mənim rollarım elə Aynur xanımlandı. Çünki belə deyək də, geroy belə deyək də, qəhrəman, sevgi, məhəbbət məsələləri. Əsas məsələ. Əksini tabur orada. Zəmanəyə uyğun məsələ. Bu yaxınlarda Dahi Üzeyir Acıbəyovun Olmasın Bolsun operettası bizdə Arya Ərsiyə gəldi. Respublikamızın əməkdar artisti Namiz Kirməmmədovun quruluşunda. Buradan salamlayırıq. Salamlayırıq. Aynur xanım orada Gülnazı canlandırdı. Siz də Sərbər bəy. Mən də Sərbəri canlandırdım. Aynen, gözəl. İnanın ki, çox xoşdur. Yəni, sizlə olmaq, sizlə də xanım dəvət eləmişsiniz. Bəli, həmdə xanım da. Həmdə xanım, Sal bəy, Anur xanım çox xoşdur. Və düşünürəm ki, bu bayramda ruzu, pul məsələləri biraz daha çox olacaq. İnşallah. Mən istəyirəm Aynur da danışsın teatr haqqında. Buyurun. Aynur'da mikrofon var. Mən əlavələr eləmək istəyərdim. İnşallah Elaya Məcnun obrazı da verilib. İnşallah onun da istəsindən gələcək. Məlili, o Məcnun. Leyləsinə mən olmalıydım adım. Burada artıq mənim yerimə keçmişsən. Hal-hazırdakı tərəf müqabilim Ümid Abbas Nihanidir. Buradan da salamlayıram. Bizim gənc rejissorumuzdur həm də. Gözəl tamaşalar qurur bizim teatrımızda. Yəni, bütün kollektivə bu gözəl bayramda uğurlar, nəaliyyətlər arzu eləyirəm və buradan bütün teatrımızın kollektivini salamlayıram. Öpürəm hər birisi. Biz də salamlarımızı çatdırırıq. Doğrudan da Sumqayıt Dövlət Dram Teatrının bir çox aktorları bizim proqramlarımızda qonaq olurlar. Hər birini çox sevirik, hər birinə böyük hörmətimiz var və onları da dəvət eləyəndə hər biri sevərək gəlirlər bizim proqramlara. Və həm də zəhmət olmasa mikrofonu götür, bayaq adətlərdən danışdı, yarım qaldı. Həmi də, sən əslində böyük bir səhvə yol verin, çünki bugün gedəcəksən evə və papaqlar hər biri səni gözləyir. Papaqlar hər biri səni gözləyir. Az öncə tamaşadan söz düşmüşkən, dedin ki, mən də hansı obrazı canlandırmışam? Bizdə Gülnaz obrazını canlandırmışdım, onda Sərvər də Emil Bədalov idi. Bu, mən üçün təklif gəlmişdi, yəni digər qonşu kanallardan tamaşalar hazırlanırdı. Nə maraqlı. Orada da ki, yəni tanımış sənətkarlar, sənətçilər, müğənnilər, yəni sırf hamı bir rolu götürmüşdü. Əsas o dövsəsindən gələ bildin. Çox gözəl alınmışdı da tamaşa. Eynən Gülnaz rolunu mənə yaraşdırmışdılar. Elə oxşuyurdum da da, eyni bizi. Maraqlı gəldi mənə. Həqiqətən çox gözəl alınmışdı, çox sevildi də. Qalıb da hələ, yəni sistemdə var belə deyim. Ümumiyyətlə, sənət elə bir şeydir ki, fərqi yoxdur. Yəni, bu sənin içindən gəlirsə, ya aktrisi olmaq və yaxud da müğənni olmaq, o sən, o içdə olan istedad mı deyim, o içdə olan gözəliyim deyim, onu bəxş eləmək lazımdır, yəni insanlara çatdırmaq lazımdır. Və mən hər zaman özüm də istəmişəm aktrisalıq, yəni xoşum gəlibdir. Bu musiqi şeylə aktrisalığın arasında yəni çox böyük bir fərq yoxdur. Olur, eyni sənə. Çünki musiqidə də adı klipdə sənə obrazı girməlisən. Oyunculuq, yəni oyun oynayırsan. Zaten İncəsənət Universitetində də yəni musiqi, vokal dərsləri keçirilir. Ay,
Yəni çox müğənnilər baxırsınız ki, belə deyim ya aktyor, aktrisalar çox gözəl səsi var, amma aktyordur. Çünki üstünlüyü daha çox verib aktyorluğa, amma səsi də gözəldir. Orada özünü xoşbəxt hiss edir yəqin ki. Hə, özünü orada xoş hiss edir. Mən azəb eləş etmişdim sizin səsini. Bir ara yarışmalar vardı, dedilər ki, müğənnilər performans göstərsin. Yəni çıxıb elə səhnədə oxumaqla da tamaşaçı özünü göstərə bilmərsən, o musiqini ötürə bilmərsən. Təbii ki, istər çəkildiyin kliplərdə, istər səhnədə də insan o oxuduğu ifanın sözlərinə uyğun rola girməyə bacarmalıdır. Təbii ki, İncə Sənət Universitetində də bunların hər birini biz bu musiqidə daha çox bildirir. Yəni o obraz elə bir şeydir ki, məsəl üçün o qeyd elədiyiniz kimi hansısa bir sözü oxuyursan və yaxud ifadə edirsən. Tamaşaçı onu hərəkətə götürməlisən. Onu elə yaşamalısan ki, o baxışdan, həm içdən iki qat olur da. Musiqi elə bir şeydir ki, bir var aktyor hansı hərəkəti ilə bildirir, amma musiqiçi, müğənni, məsəl üçün o hansı ki bir sözü həm içdən, həm baxışı ilə, həm ifası ilə, yanıqlı olaraq, ürək qoymalıdır. Daha çox iki qat ağırlıq düşür, amma o hər insan üçün deyil. Yəni, indikilərə, məsəl üçün, baxırıq, çox dəyişikliklər var da. Yəni, sənətdə hədsiz dərəcədə dəyişikliklər var. Yəni, kimə baxırsan musiqiçidir, kimə baxırsan oxuyur. Yəni, yaxşılığa doğru. Ay, boşba dönəm. TikToka çıxırlar, TikTokda oxuyurlar. Arzu edirik ki, bu əvvəllər... Arzu edirik ki, bu bayram günündə inşallah musiqimiz əvvəlki dönəmə qayıdar inşallah. Və bizim reklamlarımızın zamanında, hörmətli tamaşaçılarımız, bilirsiniz ki, verilişimizin sponsoru Aromax Azərbaycandır. Və mən istəyirəm ki, bax, bu premium klasdan sizə bir daha bəhs edim. Bunların qalıcılığı 3 gündür. Baxım, aha, bunun qoxusu yaxşıdır, elə studiyamıza bunu vura bilərik, çünki bayram günü bugün olar. Və dəyərli izləyicilərimiz, siz Aromax Azərbaycan brendi bilirsiniz ki, Türk istehsalda, amma Azərbaycanda satışı yalnız və yalnız bizim ünvandadır. Çünki əlaqə nömrələrini də görürsünüz ekranda. Bunlar klasdır, çünki bunların qalıcılığı 24 saatdir. Həm ofislərinizə, həm evlərinizdə, həm də avtomobildə istifadə etmək olar. Gördüyünüz kimi bir çox... Fərqli ətirləri, qoxuları var. Bu isə tabaqda, antitabaq, yəni siqaretdən istifadə edən bəylərimiz üçündür. Bunları avtomobildə istifadə edirsiniz və həmin qoxunun bir anlıq aradan götürür, bir dəqiqə içində daha doğrusu. Digərlər isə antistresdə, hansı ki, bütün günü gərgin olan insanlar, stresdə olan insanları sakitləşdirir o qoxular. Və digər qoxulardan da sizə bəhs etmək istəyirəm, hansı ki, bunlar təbii meyvə şirələrindən hazırlanır və qalıcılığı da çoxdur, yəni çox təbiidir, həm qoxusu, həm də qalıcılığı. Əziz tamaşaçılarımız, qısa reklam aramız var, təşəkkürümüzü bildirir Aromax Azərbaycana, birazdan bərabərimiz davam edəcək. Gəlirəm yüküm xurmadı Gəncəni yolları burma burmadı Gəncədən gəlirəm yüküm xurmadı Gəncəni yolları burma burmadı Gəncədə bir qız var teri durnadı Günə
yaşasın çıkma mən çıxım deyip Gəncədə bir kız var teri durnadır Güləşəsən çıxma mən çıxım deyir Ay deyir, vay deyir Güləşəsən çıxma mən çıxım deyir Ay deyir, vay deyir Güləşəsən çıxma mən çıxım deyir Gəncədən gəlirəm yüküm çiçəkdi Gəncənin gülləri ləşəyləçəkdi Gəncədən gəlirəm yüküm çiçəkdi Gəncənin gülləri ləşəyləçəkdi Gəncədə bir qız var adı çiçəkdi Quşlara sən uçma mən uçum deyir Gəncədə bir qız var adı çiçəkdi Quşlara sən uçma mən uçum deyir Ay deyir, vay deyir Quşlara sən uçma mən uçum deyir Ay deyir, vay deyir Quşlara sən uçma mən uçum deyir Mən baxım deyib Gəncədə bir qıza gözüm bənd olub Cavada sən baxma mən baxım deyib Ay deyir, vay deyir Cavada sən baxma mən baxım deyib Ay deyir, vay deyir Cavada sən baxma mən baxım deyib Ay deyir, vay deyir Sulara sən axma, mən axım deyir Ay deyir, vay deyir Sulara sən axma, sulara sən axma Sulara sən axma, mən axım deyir Təşəkkür edirəm, Elay, Emin Sabitoğlu'nun çox sevilən bir mahnısıdır Elə mən müəllimim Respublikamızın xalq artisti Azər Zeynalovun ifasında səslənib ilk dəfə mən Azər müəllimi bəli buradan salamlayıram. Allah Emin Sabitoğluna da gəni gəni rəhmət eləsin. Əhməd Cavadın sözləridir. Cavada sən baxma. Mən baxım. Mən baxım. Mən baxım. Çox gözəl alınır. 10 minə gedən oxuyanlar var ki, heç bu mahnını oxuya bilmir. Yox, çox çətin. Bu çətin mahnıdır. Vallahi düz deyirəm. Və onu Elayın gözəl şəkildə təqdim eləmək. O obrazdan sazla da o işlər var. Bəli, bəli. Mən təəssüf edirəm ki, bizə ayrılan vaxt sona çatdı. Çox təəssüf edirəm. Çünki bugün əslində çox adətlərimiz var. Danışmaq istəyirdik. Amma bayram günü olduğu üçün çalışdıq ki, musiqilərə daha çox yer ayıraq. Bir daha sonra hər birinizə təşəkkürümü bildirəm. İnşallah bu bayram hər birimizə düşərli olar, xalqımıza düşərli olar Amin. Və hər kəsə Amin. Xoş günlər nəsib olsun inşallah. Amin. Və həm də sənin ifanla sağolaşırıq bugünlük. Hər kəsdə də qoy bax, hər gün bayram əhval-ruhiyyəsi olsun. Amin, Amin. İnşallah. Amin. Və hər birimiz də buyururuq təbii ki, rəqsə.
düşmən tək səni kimsə sevəməzmiş Bahar olmadan qışımız keçib ötmədən yaşımız istərmiş görsünər dəfə toxununca əllərimə titrərmiş gəl ki sevgilim gəl ki sevgilin özlərmiş mən tək səni kimsə sevəməzmiş Seni kimse sevemez mi?